Əziz 11'ler, biz devam edirik. Sualları hazır yazılı formada saxlamışam. Biraz video çox getməsin deyə tez yüklənsin. Və belə deyim, sabah da imtihandır. Təbii ki, sabah da 13 mart imtihandır. Yəni, biraz tez baxasınız deyə, vaxt onsuz da azdır. Ola bilsin, bəzi qaydalara ehtiyac olar. 15-20 dəqiqə, yarım saatlik da olsa kitab açmağa ehtiyac olar. Vaxtınız qalsın. İndi bunların hər birini izah eləyəcəm. 78'e kadar izah etmişim. Bir sual nəzərimdən kaçıb, orada görməmişim. İndi bu Laqarif Mayayda bir sual düşükmüş. Onu görməmişim. Onun da izahını verəcəm sizə. Və ətraflı yazı tələb edən çalışmaların izahlarını da verəcəm şagirdlər. Onu demək istəyirəm ki, video keçməzdən əvvəl sabah 13 mart tarixində hər birinizə uğurlar arzulayıram. Gördüyünüz kimi, əziz şagirdlər, belə deyim, düşündürücü suallar var burada. Lakin onları çıxıram 18 dənə minimum, 18 dənə yazmaq olar. Bugünkü imtihandan ümid edirəm ki, gözəl nəticələriniz olubdur, ümid edirəm. Bizlə, müəllimlərinizlə, təbii ki, mən də sizin müəlliminizəm, paylaşıb, bölüşün, görək necə yazmışsınız, mənə də maraqlıdır. Ümid edirəm ki, yaxşı yazmışsınız. Sabahki imtihanda hər birinizə uğurlar arzulayıram. İnşallah yaxşı olacaq, möhkəm olun. Deməli, paralelogram məsələsiydi 79-cu misalda. Deyirdi ki, paralelogramda deyirdi, belə bir paralelogram idi. Burada alfaları, betaları özüm yazmışam. Deyirdi ki, bu buna bərabərdir. Yəni, AB, BM bərabərdir. MC də CD-yə bərabərdir. Bu nə vaxt bərabər ola bilər? AN və DM təm böləm olarsa bərabər ola bilər. Niyə? Çünki təm böləm olduqda alfa alfa olur. Bu alfa ilə bu alfa çarpaz bucaqlardır. Və ona görə də bu ikisi bir-birinə bərabərdir. Bir tərəfdən də bu bir buna bərabər olmaq üçün beta beta olmalıdır. Bu beta çarpazı da betadır. Baxın, beta beta bərabər yanlı üç bucaqda da bu oturacağına bir çift bucaqlar bərabər olur. Ona görə də buradan 2 alfa paralelogramın 2 beta bucaqlarının cəmini eləyir 180, oradan da alfa plus beta 90. Deməli bura 90 dərəcəymiş. Və bizdə bir də perimetr 51 verilibdir. Perimetri də paralelogramın 51 verilib. Bura x-dirsa, tutaq ki x-dirsa, bu da x. Bu da x. 3x 7 mi? 3x bərabərdir 51. Çünki bərabərdir axı bir-birinə. X, x, bu da 1x. 3x bərabərdir 51-ə. X da burada neçə elədi? 17. Baxın, x 17-dir artıq. 15, 17, bir də x. Pifagor ədədləri də 289-dan 225 çıxanda nə edir? 64. X da neçə tapıldı? 8. Baxın, əziz şagirdlər, bu 8-i soruşurdu sizdə. Bu paralelogram məsələsi idi. Sonra əkoba aid bir misal idi. Diaqram idi. Təbii ki, mən diaqramı bura çəkmədim. Biraz artıq o diaqram şəkillər vardı. Siz özünüz baxacaqsınız. A-nı onların içindən seçdim. B-ni seçdim. Bir də C-ni seçdim. Deyir ki, əkob AB, əkob AB bölünsün. Əbob BC-ni soruşur. İndi biz də əkob A ilə B-yə baxıram. A ilə B-nin əkobu sizcə nədir? Bir ədəd, belə deyim də, digərinə bölünürsə böyüyü əkob kiçiyə qobuydu. İndi biz burada 3 üstü 6, 3 üstü 4. Təbii ki, burada bunun əkobunda 3 üstü 6 götürürük də, çünki böyüyü götürürük. 4 ilə 12-də əkob neçədir? 12-dir. İndi 7 üstü 3 ilə 7 üstü 7-də də təbii ki, nəyə götürürük? 7 üstü 7-ni, böyüyünü. 7 üstü 7. Aha, biz bunu tapdıq artıq. İndi bunu bölməliyik təbii ki, nəyə? Bölürük BC-sinə əbobun. Əbobun da BC-si bir ədəd digərinə bölünürsə, deməli, kiçiyi əbob edir. Məsəl üçün, 4 ilə 8-in əbobu neçədir? 4. İndi burada da 3 üstü 4-dür təbii ki, əbobu. Bir də balacası 7 üstü 6 və sağ nəzi şagirdlər bunu soruşurdu. Bunlar ixtisar getdi, 3 üstü 2 qaldı, 9 vurulsun. Bir dənə də nə qaldı? 7 qaldı da. 6 üstü 7, elədi 63. Baxın, nəzi şagirdlər bunu soruşurdu. Sonra belə bir məsələ vermişdik orada, deyirdi ki, ardıcıl tək natural ədədlərin, səhv eləmirəmsə, ardıcıl tək natural ədədlərin 5-də 3 hissəsi 70,2 eləyirsə, ədədin böyüyünü mü, kiçiyini mi, indi yanımda yoxdur, baxa bilmirəm, birini soruşurdu. Əsas məsələ, ardıcıl tək natural ədədlər 1, 3, 5, 2, 2 artır da, deməli, biri x-dirsə, digəri x plus 2-dir, növbəti nədir? X plus 4. Çünki 1-in üstə 4 gəndə 5 edir. Bunların 5-də 3 hissəsi, artıq sadə misal bunu hesablamaq olar. 3-i 40, 4-də 2 gələndə 6, 70 tam onda 2-nin də
Her şagirdler bölürüm 5'le 3'e. Yani 70 tam 10'da 2'ni 5'e vurup 3'e bölürüm. 70 tam 10'da 2'ni 70 tam 10'da 2'ni vururam 5'e, bölürüm neçeye? 3'e. Bunu da vuranda eləyir 350, yani 351 eləyir də. 350, 351'i de 3'e böləndə 351 bölünsün 3. Yəqin ki bölünür, 8-9 bölünür təbii ki. 3'də 5, 107, elə deyil mi? 107 eləyir də, bəli. Daha doğrusu 107 yox, 117 əziz şagirdlər, 117'dir. 117'dən də 6 çıxıram, 111, 3'ə bölürəm 111'i. 111 də 3'ə bölünəcək. 111 də 3'ə bölərkən 3 dəfə 3, 9, 37. Ədədimiz 37'dir. Balacaqsını soruşdu 37'dir, ortancılı 39, nəhayət böyüyü isə 41 cavab hazırdır. Sonra belə bir sual vardı. Deyirdi ki, yarım dairə formasında belə bir qabdır, yarım dairə tam olsa ümumi olacaq da. Baxın, şiştiriklə göstərirəm. Tam olsa qab belə olar da çevrə ümumi. Yarım dairə formasında olan qabın radiusu 15 verilir. Və içinə belə deyim, müəyyən miqdarda su töküblər. Həmin o suyun da diametri bu yarımda burada baxın, bu fikir verin, bu radius daha doğrusu radiusu. Baxın, yaranlıqda burada müəyyən qədər su var. Radiusu da 9'dur. Həmin o içindəki suyun. İndi əl şagirdlər bizdən soruşur ki, baxın bu haşı soruşur. Baxın bu haşı soruşur. Yəni qabın su ilə dolu hündürlüyünü soruşur. Hissəsinin hündürlüyü. Baxın buranı soruşur. Bunu da mən haşla işarə etdim. İndi fikir verin. Belə diqqətlə burada baxsanız, bu 15'dir də əziz şagirdlər radius. Bu 15'dirsə istənilən tərəfə 15'dir də bu. Onda bu da 15'dir də əziz şagirdlər. Niyə 15'dir? Çünki radiuslar bərabərdir axı. Elə bu da 15'dir. Baxın ümumi də 15'dir. Sonra belə də çəksəm 15'dir. Belə də çəksəm 15. Hər yer 15'dir də əziz şagirdlər. Bunları özümdən çəkdim, bunu istəyirəm. Aha, indi fikir verin, bu da 15'dirsə, onda burada düzbucaqlı bir üçbucaq yarandı. Fikir verin, düzbucaqlı üçbucaq. Bu 15, bu 9. Deməli, bura nə olmalıdır sizcə? 12 olmalıdır da, çünki Pifaqor ədədləridir. 225-dən 81 çıxanda 144, ondan da çıxır 12. Və ümumi də 15'dir. Yəni, 12 üstə gəl, haş bərabərdir, neçə ümumi 15. Çünki radius da 15'dir. Haş da buradan neçə elədir 3. Yəni bizdən bu 3'ü soruşurdu, hündürlüyü, su ilə dolu hissəsinin hündürlüyü. Cavab elədi əziz şagirdlər 3. Buna baxın, videoda problem yoxdur. Aha, xeyr yoxdur. Deməli, haşımız elədi 3, maraqlı məsələdir o. Sonra, bunu izah eləyəcəm. Sonra belə bir misal idi, deyirdi ki, mağazada kostyum və ayaqqabının qiyməti bir yerdə 640 manatdır. Yəni, hər ikisi bir yerdə 640 manatdır. Deməli, ayaqqabının, daha doğrusu kostyumun qiymətini 20% azaldanda, yəni 0,12-də ədədin faizi 20-yə vurub 100-ə böldüm. 0,18x, bu bunun qiyməti oldu. Sonra ayaqqabının da qiymətini 40% azaldanda əziz şagirdlər. Və indi qiymət 484 manat oldu, deyir. Və salam, buradan kostyumu soruşar və yaxud ayaqqabını soruşar, daha artıq sistem tənlikdə özünüz işləyə bilərsiniz. Yəni, bu işləmək üçün ən asan qayda necədir? Onu da deyim, hər tərəfini 10-a vururam 8-i kız, hər tərəfini 10-a vurdum 6-i, bunu da 10-a vurdum, elədim 4840. Bunu da hər tərəfini, daha doğrusu bir tərəfini 8-ə vuraram, eləsin 8-i kız, 8-ə vuraram, daha doğrusu 8-i, 640-ı da 8-ə vuraram, tərəf-tərəfə çıxanda x-lar getdi, 8y-dan 6y çıxanda elədi 2y, bərabərdir, 640-ı 8-ə vurub, 484 çıxır əziz şagirdlər, bir dənə vurum, 640-ı vururam 8-ə, 0, 2, 3 yadda 48, bu da 3, 51, 5120, ondan da 4840 manatı çıxıram, 0, 8, 4. Yox, 4 yox, özür istəyirəm, 2. 280 manat, düz hesabladım da. 12-dən 8, 4, 280 manat. 280. Y-da buradan neçə elədi? 140. Əziz şagirdlər, Y 140-dır. Yəni, ayaqqab soruşsa 140 manatdır. Kostyumun qiymətini də soruşsa
640'dan da 10-40 və salam əziz şagirdlər. Sistem tənliklə həll edirik. Sonra məsələlərdən belə bir məsələ düşmüşdü. Deyirdi ki, torbada müəyyən, indi şərti tam unutdum əziz şagirdlər, müəyyən belə deyim, kartlar var. A olan 5 dənə, B olan 7 dənə, C olan 3 dənədir deyir. Və əziz şagirdlər deyir ki, həmin o kartları bir torbanın içərisində salırıq, hamısını bir yerə yığırıq və 3 dənə kart çıxartmaq lazımdır. Ancaq geri qaytarmadan və bir-bir çıxartmaq lazımdır ardıcıl şəkildə. Ardıcıl şəkildə çıxanda deyir ki, birinci kartda A hərfinin düşməsi ehtimal olsun, ikincisində B kartı düşsün, üçüncü çıxartdığımız kartın içərisindən C kartı çıxsın. İndi ardıcıl çıxardırıq və geriyə əlavə olunmursa, deməli birinci dəfə 15 dənədən birini çıxardıram və 5 A kartı çıxmaq üçün o 5 dənədən birində çıxmalıdır da A vurulsun. İndi bizdə 15 dənə kart yoxdur, 14 dənə var, birini çıxartmışıq. Geri yerinə əlavə eləmir. 14 dənədən birini çıxardanda deyir ki, B kartı düşdü. B kartı da 7 dənədən bir dənə düşə bilər də. Növbəti üçüncü necə əziz şagirdlər? 13 dənə qaldı artıq kart və onda da C kartı düşsün. Həmin o bir dənə elədi 3-dən 1-ə. Bunu da hesablayırıq əziz şagirdlər. Bu təbii ki 15-də 1 hesablaya bilirsiniz 15, bu da 5-də 1 5-dir, vurulsun 14-də. Neçədir bu? 7, bir də vurulsun 13-də 3. Bunu da hesablasaq əziz şagirdlər, bu 5 dəfə 3 15 bununla bu ixtisar getdi. Bununla da bu 2 ixtisar getdi, cavab elədi 2 dəfə 13, 26, 26-da 1, vəssalam, 26-da 1 əziz şagirdlər. Sonra belə bir sual idi, 3 bucaq verilmişdi, deyirdi ki, 3 bucağın ümumi sahəsi 200-dür, BM tərəfi 13, MC tərəfi 27 olarsa, AM1 3 bucağın sahəsini, baxın, buranı soruşur, baxın, bu sahəni soruşur. Və bir şey deyim sizə, bu məsələdə mən İzahlarda da demişəm dərsin izahında ki, əgər bir nöqtədən bu 2 dənə üç bucaq var da, 2 dənə üç bucaq var. Bir nöqtədən həmin baxın BC tərəfinə çəkilmiş hündürlüklər bərabərdirsə, bir də təkrar edirəm. Üç bucağın bir nöqtəsindən, bir təpə nöqtəsindən bir tərəfinə çəkilmiş hündürlüklər bərabərdirsə, unutmayın, baxın bunu unutmayın. Bərabərdirsə əgər təbii ki, bura çəkilmiş, bura çəkilmiş hündürlük bir-birinə bərabərdir. Bu, kör bucaqlı üç bucaqdır, hündürlüyü uzantısından çəkirik. Bu da bu üç bucağın hündürlüyüdür, eyni şeydir. O zaman və burada BM 13-dürsə, MC-də 27-dürsə, onda bura 27 nə olacaq? S olacaq, bu da 13 S olacaq. Yəni, sahələr mütənasib bölünə bilir. Ümumi də nə edir? 40 S edir, dəyəz şagirdlər. 40 S bərabərdir, neçəyə? 200-ə. Bizə veribdir orada. Buradan da S neçə elədir? 5. Bizdən buranı soruşurdu. Nə eləməliyəm? 13-ü 5-ə vurmalıyam. 65. Yəni, bizdən lazım olunan cavab elədi 65 əziz şagirdlər. Bu qaydanı unutmayın. Sonra loqaritmaya aid bir sual idi. Loqaritmanı da buradan işləyəcəm. Dəyə bunu istəyirəm. Bu, nəzərimdən qaçıb mənim sadə loqaritma dəsində. Loqaritma 3 əsasdan 81-i. Bunu yaza bilərəm mi? Loqaritma 3 əsasdan 3 üstü 4 kimi. 4 keçdi qabağa, 3 üstü 3, 1 edilir. Loqaritma qaldı burada, loqaritma 2 əsasdan 4. 2 əsasdan 4-də 2 üstü 2-lik qabağa keçdi 2. Bu getdi qaldı burada nə? Loqaritma 4 əsasdan 2. Bu da bilirik ki, loqaritma 4 əsası da 2 üstü 2 yazırıq. 2 qabağa 2-də 1 kimi keçir, tərsi kimi. 2-də 1 kimi keçdi. Bu 1 eləyir, cavabımız da eləyir 2-də 1. Yəni, loqaritmanın cavabı elədiyiz şagirdlər 0 tam 15, 2-də 1. Və salam, bütün sualların izahlarını verdim əziz şagirdlər. Sabahki imtihanda sizə uğurlar arzulayıram. Belə tip suallar yenə də düşəcək. Silindir konusu diqqətli olun. Baxın, bugün görmədim elə bir sual. Sabah ola bilsin düşdü. Yəni, bugün necə sabah da elə düşəcək əziz şagirdlər? Heç bir həyəcan, qorxu, stresə ehtiyac yoxdur. Görürsünüz ki, yəni yazmaq olar, inşallah da yazacaqsınız. Hər birinizə uğurlar arzulayıram. Möhkəm olun, uğur sizlə olsun. Sağ olun.